Adın nədir bala? Arzu. Ay, mənim Arzu qızım. Siz ən çox kimə azar keçdi eləyirsiniz maşın şovda? Atama. Birini də deyin də nə olar? Bir də kimə, bir də kimə? Bir də kimə? Yaxşı. Ata, əgər maşın olsun, biz məhəllədə sənin üçün yer saxlamışıq. Burada baş verənlər bura aiddir, ailə isə müqəddəsdir. Allah Taala bütün Azərbaycan ailələrini bəxtəvər eləsin. Allah Taala bütün balalarımızı nurlu sabahlarla müjdələsin. Demək, bu söhbət olubdur 1980-ci ildə, ya da 81-ci ildə, bilmirəm. Mənim 3 yaşım var idi. Mən bağçadan qaçmışam. Təsvir edin, bağçamız yerləşirdi Əhmədli qəsəbəsində. Mən də çıxıb getmişəm xalqlar dostuma. Ağladım, kimsə mənə kömək eləsin. 2 nəfər mənə tapdı. Məhəlləmizin o başında qalan olar mənə tapdılar, gətirdilər məhləyə. Məhlədə əlbəttə ki, izdiham. Məhlənin uşaqları yığışdılar, uşaq bağçasına oğurluq planı cızdılar. İquşqalara ehtiyacımız vardı. Plan tökən qızlardan biri dedi ki, sən qaraoğlun başını qatmalısan. Mən də uşaq ağlımdan çıxdım küknar ağacının başına. Orada mahnı oxuyum ki, qaraoğul mənim səsimə gəlsin, oğurluq baş tutsun. Hüşüm kəsmədi ki, axı qaraoğul təkcə məni görəcək, oğurların heç birini görməyəcək də. Nəticədə bütün bağçanın oyuncaqlarını, bütün buratinaları, nə bilim, krasnı şapçıqaları, hamısını qonşu uşaqları oğurladı. Axşam qaraoğul bizim qapıya gəldi bağçanın müdürəsi ilə və dedi ki, sənin balan bütün bağçanın, nə bilim, oyuncaqlarını daşıyıb, aparıb, neyib, bizim evdən heç nə çıxmaya, anam məni süpürgə ilə o qədər döymüşdü ki, bugünəcə nəlmə süpürgə vurmuram. Demək, uşaqlıqda gedmişik alma uğurluğuna da, o vaxt hamı gedir də bağlara alma uğurluğuna. Nəsə, elə oldu ki, həyətin yəhsi gəldi, hamı uşaqla qaçdı, mən qaldım, mən də qaçmaq istəyəndə həyətin yəhsi belə, sən qaçma, səni tanıdım. Demə, tanıyarsın da, artımda məndən başqa qara var. Bir dəfə də qorxutmuşam mama gəlib bərk, dəmir yoluna gediblərmiş. Platformadan platformaya keçmək üçün belə pləkan olur hündürdən. Belə gedirsən, oradan pləkandan düşürsən, o vaxt var idi. Mama gil qabaqda gedib, mən də arxada, qıraqdan baxanda ayağım sürüşüb düşmüşəm. Reisə düşməmişəm, usbət eləyib tutmuşam dəmirdən. Mən orada neçə dəqiqə bir əlinlə sallanı qalmışam. Onlar dönüblər, mən səsimi də çıxartmamışam, amma əlimdə də əlcək. 3-4 yaşım belə. Səsimi də çıxartmamışam. Dönüblər, uşaq yoxdur, ora bura baxırlar, əlimi görüb papam. Ki, əlim oradadır.